Hörmətli izləyicilər, hal-hazırda biz Ağcabəd rayon Hüseyin Hacıyev küçəsindəyik. Bir neçə gün əvvəl bu Hüseyin Hacıyev küçəsinin sakinləri Kanal 21-ə müraciət edib bildirmişlər ki, artıq ki, bu yolda yol bərbat vəziyyətdədir. Necə bərbat vəziyyətdədir? Bu yaxınlarda özünüz bilirsiniz ki, yağışlar çox yağır və yolda çuxur əmələ gəlmişdi. Yəni buradan gedib gələn avtomobillərə problem yaradırdı və gedib gəlməyə sakinlərə də problem yaradırdı. Sağ olsun Ağcabəd rayon icra başçısı Rahul Hüseynov cənabları və Ağcabəd rayon icra nümayəndəsi Fikrət müəllimə buradan öz təşəkkürümüzü, minnətdarlığımızı bildiririk ki, biz Kanal 21 olaraq çəkib paylaşdıq, anında da tədbirini gördülər. Asfalt örtüyü ilə yollarımızı bərpa elədilər. Buyurun, baxa bilərsiniz.